Salam, bu gün dovşan haqqında yenə bilgi çəkirəm ki, dovşan almalı olan sahiblərin e, elədiyi sərfələr nədir və necə baxmalıdır? Mən öz baxdığımı demişdim ondan əvvəlki videoda. İndi düşünməyin ki, dovşanım var deyə gözünüzə toxuram heç də elə deyil. Yəni dovşan alırsız bunları eləməlisiniz. Birincisi, onun evi 1-ci gündən hazır olmalıdır. Belə Məsələn, soyuq bir yerlərdə qala bilməz. Əgər balacadırsa, 1 aylıqdırsa, 10 günlüydüsə, 20 günlüydüsə, məanki 3 aylıqdır artıq kallik olduğunu demişdim. Onun biraz qarında böyümə var, çünki çox verirəm yemək. Yəni siz əgər doğuşan alsaz, bunu deyim ki, onun ayrı bir aplikasiyası olmalı, evi olmalı. Yəni suqabı hər şey ona özəl. Amma daha yaxşı baxmalısınız ki, ölməsin deyə ona otlar, mənim göstərdiyim qorumla, yəni fərqli yemək deyirəm, o yeməklərdən almalısınız ki, doğuşan vitaminini böyüsün. Yəni heç də lazım deyə gedim mən ona vitamin alım, dərman kimi, yəni onlar əks təsir də yarada bilər. Elə mənim aldığım yemeydən siz alın. Onun için de buğda da, qurumuş qarğıdalı da, sonra... Yani var onlarda. Mən dolaşanıma kartoşka da vermiştim. Heç ne olmamıştı. Yani bunu diyeyim ki, eğer e, dolaşanınız bir ay, iki ay keçibsə, kartoşka balaca kubik kubik verə Ama bir dana yok. Ben onun yarısını verirəm belə. Balaca kartoşkanın. Məsələn, siz ki, doğuşanım niə su içmir, yəni çünki orda miyə bilmir mənim göstərdiyim. Orda içə bilər. Sadəcə siz ona məsələn alma verirsizsə, kök verirsizsə sonra yəni buların içində su var. Onu ilə o qidalanır. Məsələn, suxayq verdim. Mənim o göstərmişdim korum. Koronu yeyəndə çox usuyur. Onu verdim, onda uşa suya bilər. Göyərtək, kök, alma, bunlarda su var. Otda olmağını tam dəqiq bilmirəm, amma mən ot vermişdim, çox çox da bəyənmədi, amma yeni gidi vitaminli bir şey idi. Məncə hər bir doğuşanda bir dəfə olsun, yəni bir dəfə. Çox verəndimiram. Bir dəfə olsun ot deməli idi, çünki o vitamindi. Sonradan doğuşanovsun ayrıca bir ev olmağını demişdim və ona yığışqaz adılmaq lazım deyil. Nə də fikirləşməyin ki, mənim doğuşanım tək qalar, ürəyə sıxlar olar. Mənimki hələ bir 2 ayzad olar ki, bizdə də artıq nə ürəyə sıxılma. O doğuşandan aslıdır. Demirlər ki, doğuşanlar imanı şeydə qalmalıdır. Məsələn, dostu olmalıdır yanında ya da cütləşməlidir. Amma onlar önəmlidir. Həyəti istəyirsə sizə balalasın, onda eləyə bilərsiniz. Belə dovşanlar sıxılmır, o dovşana aiddir. Dovşan məsələn, mənki sıxılmır, çünki həmişə bütün vaxtım onunla gedir. Və siz dovşana baxa bilmirsinizsə almayın, yəni ki, ay dovşana asan da baxmaq, kollekt dovşanım amma deyirlər ki, karlika baxmaq asandır, amma heç də asan deyil. Bir şeydən bezir. Çox hərəkətlidir. E, Bəziləri deyir ki, səhər gün ortada doğuşanlar sakit oturur, axşam qızışır. Bizimki bütün gün çox enerjisi var aytdım. <laughs> çox enerjisi var. Başa düşmürəm bu niyədir? Yəni doğuşanlar lazım deyil, yəni doğuşandan aslı olduğunu demişdim. Mənim dovşanım yəni çox yaxşı baxılır. Və dovşan ala baxa bilmirsə almayın. Karlik heç də asan deyil. Bir şeydən bezir. O dovşan dovşandır, karlikdir, məsələn barandır. Normaldirsə dovşandır. Fərqi yoxdur onun. Dovşanlar, heyvanların hamısı çətin baxılır, yəni karlik asan baxılır deyə Allah da bilərsiz, almaya da bilərsiz. O doğuşanın xasiyyətindən də aslıdır. Daha çox amma məncə karlık asan baxılmır. Mən ki karlık olmuyorlar bilər deyə bilərsiz, amma karlıqdır yəni bilinir, böyümür. 2 aydır ki bizdə ola bilər. Yəni bunun indən başıma qatıram, heç bunu eləməyə fikrim yoxdur yalanın fırıldaqı. Yəni doğuşanınıza bunu deyim ki, Baxa bilmirsinizsə, Karlik asantdı deyib almayın. Hər bir heyvan çətindir. Mən bu Karlika baxına qədər çox yoruluram və dövşənumuzun yeməyi lazım olan və ona korm verən, yəni onu daha vitaminləşdirici yeməklər. Mən ona armud vermişdim. Bəli, armud yeyir, banan qabığı, bananın özünü də yeyir. Nar yediğini demişdim, amma siz verməyin, bax balaca vermişdim. Sonra tipsi vermişəm, belə şəyi şey libçinadım adı. Üstünü məsəl e, bibərledim. Məndə onun üstünü bibər getməsin deyə <laughs> fel eləyib sonra verirəm ki, əks təsir ola bilər. Təkzə qıtqıtlı kırt bir şey olsun. Dovşanlarımıza niyə deyirlər ki, bəlkə şey verin? Verməsəz də onlar, amma bir şey var ki, ona görə deyirlər ki, dovşanın dişləri sağ olsun. Bəlkəsin Ona görə də deyə bilərlər. Yəni siz bunu heç etməyin. Siz sizə verməyəm sizə verməyim. Mən armud vermişdim və banan da vermişdim. Banan belə bir şey də axı ona görə. Heç nə də olmamışdı. Yəni ölə bilərsiniz at elə bir şey yoxdu. Mən vermişəm. Heç nə olmayıb. Kartuşkanın da yarısı yimişdi. Hətta kartuşda olmaz demişdilər, amma əla da yimişdi. Yəni heç nə də olmamışdı. Doğşanlarınıza yer bu alıb baxa bilməyirsə, heç bir heyvanı xahiş edirəm almayın. Və doğşana lazım olan şeylər başqa öz ayrı evi olmalı idi demişdim. Hər bir doğşan bir dəfə də olsun ayağı torpağa dəyməli idi. Və ot yeməli idi. Ona şey, yəni vitaminli verdiyim yeməklər, ot. Sonra mənim göstərdiyim yeməkdən ot vermişdim, amma çox da bəyənməmişdi belə toplanmışdı. Bir gün qurutmuşdu ki, köp verməsin. Bunu da unutmayın. Yəni doğşanınız onları isə vitamin olacaq, yəni. Amma əgər mən gedim, yox, vitaminləşmir. Mən gedim ə, dərman alım, vitaminləşdirəcəm. Onlar əks tərəfdə ola bilər. Tam yəni şey eləmirəm. Sizə onu tövsiyə eləmirəm, çünki mən verməmişəm, sadəcə ot vermişəm. İki aydır ki, məndədir. Yəni yaxşı baxılır, çünki ölmür. Dovşanların nömrəsi az öldür deyirlər, amma inanmıram. Mənim dovşanım 2 il qalmışdı, hikmət. İndi gəlməkdi. Yəni dovşana lazım olanlar budur. Yaxşı baxmaq, isti ev, e, sonra qorumlu yeməklər. Əgər qorum dediyim şeydə məsəl eləsi var ki, vitaminləsdim belə Yaxı, biraz sağlamlığı daha yaxşı olsun dovşanımın, qışa dözümlü olsun deyə verir. Biri də var ki, ətdəşməsinə görə onu satanlar, fermer sahibləri ona görə tövlə verir. Mən ağız dadı dəyişsin, vitaminləşsin deyə. Mən onu kökəltmək üçün onu vermirəm, o kormu. Gedib ala bilərsiniz yaxında olanlar, yəni bizim tərəfdə qalanlar Zobena-na gedib ala bilər. <laughs> Əgər bir takipçimiz bizim tərəfdə qalırsa, aşağıda zova verə vak gedə. Bir də bunu demək istəyirəm ki, doğuşanlar məsəl üç günlü iç sə bir bala doğuşan ayağıla deyə bilərsiniz amma doğuşan çox qalmayacağını bilirəm. Çünki məndə olmuşdu. Üç günlü bir doğuşan balası gəlmişdi. Südü südsüz yəni. Süd anasından tam süd içməmişdi. Yəni 3 gün olan kimi 3 gün itmişdi. Sonra yəni ayırmışdılar. Və o da südsuz qaldığına görə heç nə yemirdi. Hətta bir dənə də dolşanım var idi. 2 dənə almışdıq. O biri içirdi, yeyirdi. Yəni bu idi desən ona görə normal sortsuydu. O biri amma süd istəyirdi. Deyə. Həm xəffət elədi, o biri öldü. Amma o biri qara olan 2 il qaldı. Bu da bağa getdi, öldü, nə oldu başa düşmədim. Dovşanlarımıza yəni bunu demək istəyirəm ki, dovşanlarımıza yox, sizə. Yaxşı sahib olmaq istəyirsinizsə, dovşana gedib ay dərman alın, möhkəmləşsin, şey eləməyin. Bax mən onu almışam, biraz verəm, ağızladı dəyişsin, həm də biraz vitaminləşsin. Gedib boş-boş dərman almaqlar lazım deyil. Bu pişikə də Yəni əsas doğuşan saxlayıram, ona görə belə bir bilgi verirəm sizə ki, biləsiniz yəni. Bu qədər. Çünki doğuşanların ən belə vitaminli yeməyi ot və kormdur. Kormu bəziləri var fermadan saxlayanlar. Ət dəsin, kökəsin satın. Mən də yəni ev baxımında doğuşan saxlayanlar vitaminləsin və qışa dözümlü olsun. Qışda dovşanlar qalmır demişdilər, amma yəni ona çox çözüm var. Dovşan qışda qalmaq istəyir. Məsəl atopleyni yandırdısa evdə. Onun evini atopleynin yanında qoyun ya da yəni məsəl dovşan heç vaxt balkonda qoymayın. Birdə karobkada. Karobkanı da deşə bilər. Yəni o gücdədir. Mən əndə atopleni atopleni yandıranda lap soyuq olanda qar yağanda dovşanım o vaxta qədər qalsa onu qoyacağam atoplenin yanına evini. Qəşə orada isti-isti olacaq və dovşanlar qışda daha çox kök qışa yaxınlaşan vaxtlarda çoxlu kök yeməlidik ki, ə, qışa dözümlü olsun və kökdə də çox vitamin olduğuna görə onlar həm ətəşdir həm vitaminli olur, həm soyuğa dözümlü olur. Deyirlər ki, dovşanlar şaxtaya dözümlü olur. Bəli, olur. Yəni və çox da isti olmaz dovşanlar. Məsələn, 40 dərəcə isti var, dovşanı günün altında tükləri şax olsun deyə qoymayın. Bi, bir 1 dəqiqə qoydunuz, 1 dəqiqə yox, yəni 5 10 dəqiqə qoyduz, 40 dərəcə isti deyirəm. Ya da daha isti özünüz evdə belə eləyirsinizsə, yəni dovşanı qoymayın. Dovşan orada ürəyi tuta bilər istidən. Tükünə xeyir diliə şey eləməyin. Mən normal gündə havalarda qoyuram bahar tərəfində ki tükünə xeyir olsun. Siz lap belə o özünüz evdə Va maykasız gəzirsiz, havalarında qoymayın dövşan almaq istəyənlər. Yəni sizə məsləhətim budur ki dövşan qışa yaxın vaxtlarda deyirlər, ölür. Yaxşı bax, sahib ona yaxşı baxsa heç vaxt bir heyvan ölməz. Yəni bunu bilin. Məsələn, atopleyi yandıranda mən qoyacağam evin onun yanına və çoxlu da kök verirəm. Hazırlaşırıq artıq biz qışa. Doğuşanlımdan bir yerə. Bu gün kök atmışam. Yəni bütün gün kök yiyib, fərli yeməy də yeməyib. Bütün gün kök yiyib. Beləki yəni vitaminləsin. Bu qədər dostlar. Əgər yorum açıq olsa, mənə bir şey yaza bilərsiniz. Ya da Instagramım var. Əhmədova sevgi qalaca birləşək 80. Vəs uşaqlar burada Instagramdan məni takip eləyin. Bir də sözləriniz sor soruşmağa bir dovşan haqqında bir sözü varsa mənə oradan sorşa bilərsiniz. Ya da məsəl başqa bir söz. Başqa heyvan. Məsəl dovşan almaq, yaxınlaşmaq, dovşan istəyənlər, yaxın vaxtda alanlar. Bunu demək istəyirəm ki məndən söz soruşub. Yəni düz yə bu videonu atdım. Doşan saxlamaq isteyenlər məndən birsə soruşa bilər ki, sən necə baxırsan? Göstərmişdim amma. Yəni indi mən bu doğşanı, deyirlər qışda doğşan almayın. Qışda doğşan alıb, atopleyanın yanında baxırsaz, ona toplu kök versəz, korum korum dediyim fikir verməyin. Yəni onu vitaminləşdirsəz daha dözümlü eləsəz, onda yəni doğşan daha da qışda da qala bilər biz burada avşanı belə yaylarda belə almışıq amma çox da yay deməyim. Bahardan bir çıq əvvəl, bir ay əvvəl və 2 aydır ki bizdə də elə düşünürəm. Yəni elə belə mənim dedik ki, qışda almayaq amma heç də olmaz. Yəni yaxşı baxsaq bir sayt dorşanı istəyirsə saxlasa, yaxşı yeməy vəsə dorşan ölən deyil. Bunu unutmayın. Bu qədər videom bu qədər idi. Layıq like, atıb abunə olmaq unutmayın. Dədim kimi Instagramım hamsı balaca birləşək Əhmədov Əhmədov və sevgi 80. Oradan suallarınızı soruşa bilərsiniz. Sağ olun.